Salam əziz dostlar, Microbit dərslərimizə xoş gəldiniz. Bu dərslərimiz ərzində biz Microbit haqqında layihələr üzərindən yox, sırf menülər üzərindən danışacağıq. Çünki bu dərsə hazırlanmazdan əvvəl mən də YouTube-dakı dərslərə baxdım ki, görüm hansı tipdə dərslər daha çox sütünlük təşkil edir ki, mən onlardan hazırlanmayım. Gördüyüm oldu ki, menülər haqqında çox az videoda məlumat verilir. Deməyərlər ki, heç bir videoda bütün Microbit menüləri haqqında ayrı-ayrılıqda məlumat verilmir və bu menüləri öyrənmək sizin iş qabiliyyətinizi, funksionallığınızı artıracaq və qurğunun imkanlarına daha çox bələd olmağınızı təmin edəcək. Və bu bir videoseriyası olacaq. Bu gün biz basic menüsündən danışırıq. Növbəti dərslərimizdə isə digər videoların ərzində digər bütün menülərin hər birindən danışacağıq. Ondan sonra advanced hissəsinə keçəcəyik. Burdakı menüləri nəzərdən keçirəcəyik və ən sonunda isə extensionda yerləşən əlavə, yəni çağırıla bilən menülərin bəzilərini, yəni hansılar ki, biz istifadə edirik, onları nəzərdən keçirəcəyik. Yəni bu seriyanı izləyib bitirdikdən sonra Microbitin atası ola bilərsiz. Yəni sözün həqi mənasında bütün funksiyaları rahat şəkildə istifadə edə bilərsiniz. Beləliklə sözü çox uzatmadan basic menüsü ilə tanışlığımıza başlayaq. Basic menüsünə daxil olduğumuz zaman ilk öncə bizi show number əmri gözləyir. Show number nədir? Show number hər hansı bir rəqəmi göstərmək üçün istifadə olunur. Əgər biz help menüsünə daxil olsaq, yəni həmin funksiya üçün helpi çağırsaq, köməyi helpdə görərik ki, burada show number hər hansı bir rəqəmi qəbul edir və onu ekrana çıxarır. Bəzən sual verirlər ki, biz bu rəqəmin intensivliyini dəyişə bilərikmi? Yəni ola bilərmi ki, bu rəqəm ekranda daha yavaş keçsin, getsin və ya ola bilərmi ki, daha tez keçib getsin? Bəli, bunu eləmək mümkündür, lakin kod blokları ilə bunu eləmək olmaz. Kod blokları ile bilmirsiniz, ama Python dilinde veya JavaScript'te kod yazarak bunu eləmək mümkündür. Mesele ne gelmen burada? Bir az o şaristiyə baxsam, burada Python dilində yazılmış koda baxa bilərəm. Burada fikir verin def basic showlan və yazılır. Def bilirsiniz ki, Python dilində deməli funksiyaları təmsil edir, define sözündən gəlir. Burada value hər hansı bir qiymətdir, hansısa bu ekrana çıxacaq qiyməti göstərir, name yerinə yazılır bu hissiyə. Interval isə həmin e, rəqəmin, belə deyək, həmin xarakterin ekranda nə qədər qalacağını göstərir və millisaniyələrlə ölçülür. Yəni ki, tutaq ki, əgər biz bura üç rəqəmi yazsaq və burada millisaniyə olaraq 100 təyin eləsəy, yəni bu üç rəqəmi 100 belə deyək də millisaniyə ərzində ekranda qalacaq. Bu bir rəqəm də görünməyə bilər. Əgər sizin ekranı yerləşməyən rəqəminiz varsa, uzundursa, məsələn 234 yazırsınızsa və ya 514 yazırsınızsa, yəni uzun rəqəmdirsə, o zaman bu uzun rəqəmin ekranda soldan sağa doğru hərəkəti zamanı siz bu interval qiymətinin dəyərini hiss eləyəcəksiniz. Yəni bu dəyərinə qədər böyük qoysanız, rəqəm ekranda o qədər yavaş-yavaş hərəkət eləyir. Bu rəqəmi nə qədər kiçik qoysanız, yəni onun ekranda qalma müddətini nə qədər kiçildisəniz, bu zaman o daha tez hərəkət eləyir. Yəni ekranda bilirsiniz ki, bir rəqəm yerləşir. Əgər siz 3-4 rəqəm bu ekrana yazacaqsınızsa, tutaq ki, 234 yazacaqsınızsa, ekranda növbə ilə 2, 3 və 4 görünməlidir və bunların bir-birinə keçitmə intervalını məsbəb bu müəyyən eləyir. Yəni ə e, belə deyək də e, basic show numberdəki məs bu interval value-su, yəni intervala verdiyiniz qiymət. Düşünürəm ki aydındır. Burada bəzi example kodlar da var. Burada məsələn on start, yəni başlayanda show number on on dəgəmini göstərir və s. Bu menyu çox sadədir, ona görə çox belə vaxt aparmaq istəmirəm. Gəlin keçək digərinə. Digəri show leds adlanır. Mən bunu götürdüm, götürmək istəmirdim. Bunu siləy buradan. Bəli. İkincisi isə show leds adlanır. Yəni ledləri göstər və ya ledləri yandır. Ledləri yandırda da yenə fikir verə bilirsizsə interval qiyməti var. Yəni ledlərin ekranda nə qədər müddət qalacağını göstərmək üçün intervaldan istifadə edə bilərsiniz. Burada yenə də bayaq izah elədiyim kimi hansısa bir dəqiqəm yaz bilərsiz. Və burada bir şeyə fikir versəniz, görərsiz ki, bunlar ayrı-ayrılıqda tək işləmirlər. Məsələn, tutaq ki, basicə gəldim ya da show number vurdum, görürsüz ki, göy rəngdədir. Yəni işləmir. Bu nəyə görəli gəlir? Çünki bu hansısa bir funksiyanın içində icra olunmalıdır. Məsələn, mən əgər burada on start və ya forever götürsəm, tutaq ki, forever-i götürüb yatıram bura, show number-ı onun içinə qoyum. Hə, bu dəfə həmişə, şey, yəni yani belə deyək də, mikrobit işə düşəndən etibarən həmişə şey, görürsüzmü ekrana yazılır sıfır yani bu bunun üçündür. böyle başa düşək. Şey. ve e, devam davam Sonra burada basic içerisinde show icon var. Show icon ne işe yarıyor Show icon da show number kimi nə isə göstərir. Amma e, show number rəqəm göstərir, icon isə hansısa bir ikonanı gösterir Burada fikir verin, cürbəcür ikonalar var. Bunların birini seçip onları ekranda Hansa bir şərtə bağlı olaraq göstərə bilərsiz. Bu, məsələn, cürbəcürlər burada indi ürəyinin hansını istəyirsə, misal üçün mən bunu seçdim və bir dəc sonra həmin e, rəqəm, e, həmin fiqur ekrana gəldi. Bunları siləy, davam edəy. Basic-in içərisində show string var. String bilirsiniz ki, Python dilində belədi. Ta sətir tipli dəyişənlərə uyğun gəlir. Əgər Python bilənləriniz varsa, oradan bildiyiniz kimi bura biz sözlər və ya hansısa bir söz birləşmələri, ifadələr yaza bilərik və bunlar string şəklində ekrana çıxacaq. Bunun kömək menyusuna, yəni help-ə baxdığımız zaman elə bir ciddi bir şeylə qarşılaşmırıq. Yəni hamısı bildiyimiz bir şeylərdi. Yəni qeyri-adi bir şey yoxdu. Yenə yəni, də hərəsə qoyub hansısa bir şərt daxilində hansısa da bir sözü ifadəni göstərə bilərsiz. Rahat bir funksiyadır. Ondan sonra clear screen gəlir. Clear screen nə şey yaradır? Ekran təmizləyir. Yəni hər hansı bir şərt daxilində bütün ekranı boşaltmaq tələb olunursa, yəni ekranı bomboş qoymaq tələb olunursa, bu zaman istifadə edirsiniz clear screen funksiyasından. Məsələn bu misala baxaq, example. Example-a baxırıq. Burada vanishing heart var, yəni ürəyin təmizlənməsi. Çox da gözəl adı var yeri gəlmişkən. Burada ürək ikonu qoyulur və sonra clear screen vurulur. Yəni ekrana ürək ikonu gəlir və bir müddət sonra ekran tamamilə təmizlənir. Yəni ürək ikonu ekranda qalmır. Yəni bunun üçün də clear screen. Ondan sonra forever-in on start-ın fərqini gəlin izah eləyək. Deməli forever içinə qoyulan kodları e, belə deyəta əhmşəlik olaraq çağırır. Bir növ bu Python dilindəki sonsuz dövrlərə, yəni while dövrlərinə uyğun gəlir, amma heç bir şərtə təbə değildir. Yəni hər hansı bir şərt olmadan belə həmin funksiyanı mütəmadi olaraq, davamlı olaraq çağıra bilər. Burada fikir verirsizsə, Python dilində yazanda def basic function basic forever Burada Basic Forever yazıp başlayırsınız. Bu şekilde yazırsınız. Yani hiçbir parametri götürmür. Kalan hamısı orada e, içeri hissesine yazılır onun. Mesela eğer biz burada bunu Python dilinden ezerden geçirsek fikir verirsiniz mi? Def on forever fikir verirsiniz. Burada boşluktu. Ve diğer kalanları... ə yazdır bunun içərisinə və buradan izra olunur. E, yəni siz Microbitinizə həm də Python dilində kod yaza bilərsiniz və bu sizin tətbiq imkanlarınızı daha da genişləndirir, özəllik çox genişləndirir. Yəni kodlarla eləyə bilmədiyiniz bəzi şeyləri, məsələn mən az öncə sadə birini göstərdim. Siz Python dilində kod yazaraq eləyə bilərsiniz. E, Belə. Ondan sonra burada on startı dedik. On startla forever-ın fərqi nədir? On startın içərisinə yerləşdirdiyiniz əmr bir dəfə icra olunur və daha icra olunmur. Amma forever-ın içərisinə yerləşdirdiyiniz əmr mütəmadi olaraq təkrar-təkrar icra olunur. Məsələn, gəlin bir fərqə baxaq. Məsələn, show string hello desəm, əgər bunun birini forever-ın içərisinə yerləşdirsəm, Biri də gətirib on startın içərisinə yerləşdirsəm, gəlin görək nə olur. Əgər mən bunu on startın içəyə yerləşdirsəm, ilk öncə ekran açılır və ekrana hello sözü gəlir. Baxın, hello sözü tam şəkildə gəldi. Və başqa da bir şey gəlmədi. Fikir verirsizmi? Yəni bitdi. Amma əgər mən bunu burdan götürüb forever in içərisinə qoysam, bu zaman hello sözü ardıcıl olaraq dayanmadan gələcək. Çünki forever az öncə dediyimiz kimi sonsuz bir dövrdür. Yəni onun bitməsi üçün hansısa bir, baxın, ikinci dəfə gəldi. Hansısa bir, eee, şərt əgər e, qoymaq olmur. Yəni forever-lərdə o şərti qoya bilmirsiniz. Ən azından clear screen qoyub, eee, ekranı təmizləyə bilərsiniz. Başqa bir şansınız yoxdur. Belə. Ondan sonra davam eləyirik forever dedik. Burada pause var. Pause da çox maraqlı funksiyalardan biridir. Gəlin pause-a da baxaq. Pause hər hansı bir əməliyyatı e, saxlayır. Yəni bir müddət microbiti işləməyə qoymur. Hansı bir əməliyyat müddətində pauza sizə lazımsa, bu zaman bunu istifadə edə bilərsiniz. Bir də burada bir şey fikr verin. Bunun içərisinə yazılan e, rəqəmlər, belə deyək də, saniye cinsinden olanlardı. Yani siz bura 1000 saniye yazmalısınız ki bu 1 saniye ilersin. Bilirsiniz ki 1 saniyemiz 1000 saniye uygun gelir. Ona göre burada fikir verin. Bir de orada vacib bir mesele. Eğer siz dövrə koşmuşsunuzsa, ledler yandırırsınızsa veya buzzerla herhangi bir iş görürsünüzsa, şimdi bunlar hakkında biz gelecekte danışacağız sizden. Bu zaman bu saniye kıymetini biraz büyük koyun. Niye? Çünkü fiziki cihazların bu datanı kabul etmesi müyün bir bir gecikmeyle olur. Yani ne demek istedim? Tutak ki siz lampanı dır 100 millisaniyə gözdəvə lampanı söndür dediniz. 100 millisaniyə o qədər kiçik bir müddətdir ki, siz o lampanın yanıp sönməsini görməyə bilərsiniz və ya tutaq ki, bazırlarda bu baş verir. Bazırı yandır 200 millisaniyə gözləp bazırı söndür və siz o yanma səsini duymaya bilərsiniz, yəni eşitməyə bilərsiniz. Ona görə də elə cihazlarla işləyəndə, yəni ümumiyyətlə fiziki cihazlarla işləyirsizsə, proqram səviyyəsində değilsə, bu zaman siz bunu artırın. Yəni verin buna 1-2 saniyə, 3 saniyə ki, effekti rahat müşahidə edə biləsiniz. Ha, hə, burada ə, bəzi izahlar var. Parametrlər deyil, millisekundlar götürür. Bunu mən hesabaya izah elədim. Bir də burada int32 var. Bunu da çox sual verirlər ki, niyə int32? Bilirsiniz, int integer deməkdir. Yəni tam ədədlər deməkdir. 32-ni niyə yazdılar? 32, -ni 32 bitlik əməliyyat sistemləri üçün. Bunun 64-ü də var. Yəni int64 də var. İndi görünür ki, Microbitimizin içərisi 32 bitlik əməliyyat sistemi tipindədir. Yəni demirəm onlandı, o tipdədir deyə burada 32 verilir başqa da ki, gəlir aşağı, burada show arrow var. Yəni ox göstər. Show arrow nədir? Show arrow cihətlərə uyğun oxları göstərən bir maraqlı funksiyadır. Bunun çərçivəsində gəlin bunu ekrana qoyaq. Qoyduq. Bir dəqiqə. Na, hə, burdan götürək. Bunu gətirə qoyaq ekrana. Burada show no mb-nin çərçivəsində hər hansı bir cəhəti tapıb ə, qoya bilirsiz. Yəni yerləşdirə bilirsiz ki, microbit-in sizə həmin cəhəti göstərsin və ya burada maraqlı bir kod var fikir verin indi bu 4 dövründə biz nəzərdən keçirəcəyik dövrlərdə. Yəni 1-dən 8-ə qədər, yəni bütün cəhətləri hamısı nəzərdən keçirilir. Çünki burada 8 dənə cəhət var. Fikir versəniz görərsiniz. Ular hamısını ard-arda arda nəzərdən keçirir. Əgər işinizdə cəhət göstərmək lazımsa, bundan istifadə edə bilərsiniz. Və biz basic menyu haqqında söhbətimizi burada başa vururuq. Düşünürəm ki, faydalı bir video oldu və bundan sonra siz basic menyusundakı hər bir elementin nə iş yaradığını bilərək onları tətbiq edə biləcəksiniz. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çağlarda görüşənə qədər deyirəm. Hələlik.